Əlimdən gəldiyi qədər hər şey eləyəcəm. Çünki yəni bu söhbət elə bir söhbətdir ki, yəni burada yəni göz yumulası bir şey yoxdur. Yəni bu mənim atamdır. Yəni canımdır. Yəni göz görə nə etmək istəyirlər? Öldürmək istəyirlər kişini. Yəni çıxsınlar desinlər ki, öldürmək istəyirik. Yəni biz də başqa cür davranırıq uşaq. Əhaliyə satılmış mənzillərin vəd verilən tarixdə təhvil verilmədiyi üçün vətəndaşların şikayətləri əsasında həbs edilən Tapdıq Namazovun ailəsi onun tibb müəssisəsində Kürdəxanı Təcridxanasının rəisi Elnur İsmailov tərəfindən fiziki zorakılığa məruz qalması iddiası ilə mətbuat konfransı keçirib. Onların sözlərinə görə buna səbəb penitensiar xidmət avtomobilində qurulan dialoqların şişirdilmiş şəkildə Təcridxana rəisinə xəbər verilməsi olub. Sözü gedən şəxsin oğlu Polad Namazov bildirir ki, atası ürək qüsurludur. Ürəyində 4 stent var. Məhkəmə qərarı qüvvəyə minmədiyi halda həbsdə saxlanılır və fiziki zorakılığa görə səhhətində ciddi problemlər yaranmasına baxmayaraq tibb müəssisəsində deyil, 12 saylı cəza çəkmə müəssisəsindədir. Təfərrüatlar video reportajda. Mən Namazov Polad, Tapdıq oğlu, atama qarşı baş vermiş haqsızlıqlardan danışmaq istəyirəm. İlk öncə hadisəyə keçim. Hadisə bu cür baş vermişdi ki, atam konvoy maşınında apellyasiya məhkəməsi gedə-gedə Kürdəxanaya yollanarkən Elnur İsmailov, Kürdəxanının rəisi, onun adamları ilə biri ilə konvoy maşınında yola gedərkən söhbət baş vermişdi və bu söhbət əsasında belə deyək, mənim atam Tapdıq Namazovdan bir-iki dənə söz almaq kimi və gedib Elnur İsmailova çatdırmaq kimi birinin üstünə 5 qoyub danışmışdır və bunu eşidən Elnur İsmailov Kürdəxan rəisi atama yaxınlaşıb, sançasıda atama yaxınlaşıb, onun əlini arxadan bağlayıb, ona prinsipə gedərək ona işgəncələr verməyə başlamışdır. Bundan sonra ona qarşı qeyri-etik sözlərdən istifadə etmişdir. Atamın, belə deyim, 58 yaşı var, ürəyində də 4 dənə stent var. Yəni, məncə, ölkədə yetərincə qurumlar var ki, hansı ki diqqətli olmalı idi bu barədə. Yəni, bu hadisə baş verməli deyildi. Çünki bizim, yəni mən əminəm ki, prezidentimiz var, bizim birinci xanımız Mehriban Əliyevamız var. Bilirəm ki, yəni bu hadisə, yəni onların qulağına çatandan sonra bu hadisə tamam başqa cür olacaq. Yəni, əlin qolunu arxana bağladılar, bir kişi ki, hansı ki 58 yaş var, ürəyində 4 dənə stent var və oradan sançasından düz varanoka qədər, maşına qədər onu yerlə sürütdüyüblər, əyaqları sıyrıq-sıyrıq olub, qarnı cırıq-cırıq olub sözün əsl mənasında. Yəni bu sadəcə bir işgəncədir, yəni bu insana olması bir şey deyil. Yəni bu adam yəni cavan deyil, bir şey deyil. Yəni fərqi yoxdur, istəyir cavan olsun, istəyir yəni yaşlı olsun, bu ediləsi bir hərəkət deyil. Yəni mən başa düşmürəm, sən Elnur İsmailov, sən bu öz şəxsi obyektindir. Sənin başa düşmürəm, öz necə deyim, nəyindir, mülkündür bura sənin, sən istədiyin kimi istədiyin vaxt öz hərəkətləri verirsən. İstədiyin vaxt gedirsən, kimisən qolunu arxadan bağlatdırırsan, sürütdürürsən. Yəni bu hara baxırlar, mən başa düşmürəm. Xahiş edirəm, bununla bağlı bir tədbir görürsün. Hadisə bundan 2 həftə qabaq olub. Konvoy maşında ilə gedərkən, yəni dediyim kimi, söhbət orada başlayıb. Elnur İsmailovun, Kürdəxanı rəisin adamı olub, atamla yol gedərkən. Mediada informasiya yayılıb ki, Mavin də iştirak edib. Mavin iştirak edib, bəli, Ceyhun da iştirak edib orada işgəncə vermədə. Yəni, elə əsas rol ikisi oynayıbdır orada. Yəni, özləri eləyiblər. Özləri, yəni, kişinin sözün əsli mənasında işgəncə veriblər. Yəni, qolunu arxadan bağlamaq, boğmaq. Mənim atam bizneslə məşğuldur, yəni tikinti işi ilə məşğuldur. Neçə ildir? Elə çoxdan arıca biri 15 ildir, 20 ildir. Həbs olma səbəbi odur ki, belə deyək də, yəni bina hal-hazırda belə deyim də, hal-hazırda hazırdır, amma vaxt var idi ki, yəni hazır olub təhvil verilməmişdi. Ona görə də bəzi şikayətçilər, yəni birləşib belədiyə şikayət eləməyə başladılar. Yəni bu səbəbdən oldu. Yəni belə deyim ki, yəni bu mənzildə şükür Allah hamı bilir ki, nə bir ev 2 nəfərə satılıb, nə 3 nəfərə satılıb, elə şey olmayıb qətiyyən. Yəni sadəcə, yəni o cür problem olub ki, belə deyək, yəni sakinlərə evi təhvil vermək biraz gecikibdir. 178 verilibdir. Və belə deyim, bir ay qabaq, 2 həftə bundan əvvəl məhkəmə olmuş və atam yollanırmış Kürdəxanaya və onun istintaqı gedir. Onun istintaqı gedən təqdirdə, yəni o insan Elnur İsmailov heç cür yəni öz başına necə 12-ci kolona təzədən onu göndərə bilər.
Yəni bu necə ola bilər? Şurdaxanaya qaytarıb və istintaq gedir. Yəni bu Afəsən mərhələsinə qaytarır. Yəni qərar qüvvəyə minməyib belə şey. Xeyr, xeyr, xeyr. Bəli, qərar bəli burada yəni istintaq gedir. Yəni sən necə öz başına göndərə bilərsən bunu? Yəni göndərməyin də qaydası var. Tutaq ki, sən öz başına nəsə hərəkət edirsən, sən fikirləşmirsən ki, bu kişi 58 yaşı var, ürəyində 4 dənə stent var, bu xəstədir. Sən bunu başa düşməyə necə işgəncə verə bilərsən? Yəni, mən xahiş edirəm, yəni siz atanız hansı bir vəkil vasitəsilə bilgi almışsınız da? Necə? Vəkil yəni vəkil vasitəsilə bilgi almışsınız. O vəkil sizə nə deyir? Atanızın hal-hazırda o işgəncədən sonraki durumu necədir hal-hazırda? Durumu xəstəxanadadır yoxsa elə yenə? Xeyr, xəstəxanada deyil. 12-ci kolondadır. Siz bir fikirləşin, siz bir məsələyə baxın ki, yəni bu insan hal-hazırda Kürdaxanada olmalıdır, amma bu insan Elnur İsmailov öz başına onu 12-ci kanuna göndərib. Yəni məhkəmənin hökmü var mı onun həbs olunması haqqında? Xeyr. Yəni bir qərar yoxdur da. Xeyr, sadəcə öz başına dediyim kimi, öz başına yəni qüvvəyə minməyib də məsələn. Qərar qüvvəyə minməyə bilər. Bunu Bəli. Öz başına göndərib ki, sürükləyə düz sancaqdan, düz konvoya kimi bu maşına kimi bu varanoka kimi bunun ayaqları sıyırıq-sıyırıq, dırnaqları, qarnı cırıq-cırıq. Deyir, nə idi onun adı? Əvəz müəllimə deyir, Əvəz Zeynalıya deyir. Bu barədə hələ bir video rolik də çəkilmişdi, YouTube-da da var. Yəni istəsəz baxa bilərsiniz. Yəni Əvəz müəllimə qayıdıb deyib ki, bəs məndə şəkillər var. Hansı şəkil? Göstərsin şəkilləri. Nə bilim kameralar açsın. Orada hər bir 2 metrdən bir dənə kamera var orada. Açsın orada kameranı, göstərsin həmin gün, həmin saat, həmin dəqiqə nələr baş verib hamımız görək. Mən xahiş edirəm. Mən prezidentimizdən, mən Mehriban Əliyevadan dönə-dönə xahiş edirəm. Daxili İşlər Nazirimizdən, prokurorluğumuzdan artıq dərəcədə xahiş edirəm ki, bu məsələ ilə bir tədbir görsünlər. Aidiyyatı qurumlar xahiş edirəm. Yəni belə şey olmamalıdır. Geçsinlər bir dənə o xəsarətlərə baxsınlar. Namazov Alidə Bəhman qızı, tapdığım bacısıyam. Yəni ki, qardaşımın vəziyyəti həddindən artıq çox-çox pisdir. Həddindən artıq. Yəni qardaşım heç vəziyyəti yaxşı deyil. Bu qurumlardan da heç biri gedib baxmırlar. Ya baxmırlar da, bunların heç birinə baxmırlar. Heç kəs də getməyib, maraqlanmayıb. Bir ki, o yaraları sağalandan sonra bizim nəyimizə lazımdır ki, o gedib oradan baxmalıdır, yoxsa biz də Mehriban xanımdan xahiş edirik. Artıq dərəcədə prezidentimizdən bu belə nə cür deyir, qanunsuzluğu icazə verilməsin. Biz xahiş edirik. Biz ona görə ki, biz hamımız bacılarımızla, hamımız yığışmışıq ki, bura ki, qardaşımın vəziyyəti həddindən artıq çox pisdir. Qarnı cırılıb, bağırsaqları qalıbdır çöldə. Aparsınlar xəstəxanaya, bir baxsınlar, nə xəstəxanaya aparıblar, heç yerə aparmayıblar qardaşımı. Vəziyyəti həddindən artıq çox-çox pisdir. Aidiyyatı qurumlar rəsmi müraciət edir. Bəli, rəsmi müraciət edəmişik, prokurorluğa da edəmişik, Sabunçu rayonuna da edəmişik, Mehriban xanıma da yazılı sürətdə hamısını edəmişik. Heç bir qanun, heç kəs baxmır. Heç kəs. Bizim işimizə baxan yoxdur. İstəyirlər ki, gözləyirlər ki, yaralar sağalsın, ondan sonra getsinlər onun yanına. Ayın 29-undan bu vəziyyət baş veribdir, heç kəs maraqlanmır. Bütün mətbuatlara da yazırıq, veririk, oradan Elnur zəng elətdirir, çıxardın deyir bunların hamısını. Çıxartmasanız, prokurorluqdan zəng ediblər Elnura ki, bunu əgər ki olmasa, sizi deyir, iş açacağım, ne inləyəcəm. O da zəng edir bütün qurumların hamısına deyir ki, bunu çıxardın, çıxartmasanız, mən cinayət işi qaldıraq. O kimdir ki, Elnur məlum? Kimdir də Elnur? Ya ictimaiyyətləşmiş yazılar sildirir. Hamısını sildirir, bir dənəsini qoymur qalmaq. Belə qanunsuzluq ölkədə biz yaşamırıq. Bizim prezidentimiz var, Mehriban xanımımız var, prokurorumuz var, Daxili İşlər Naziri var. Bunlar hamısı biz də istəyirik ki, ictimaiyyələşdirilək bu işi, geçsinlər, baxsınlar. Bu maşında elə bunu aparıblar məhkəməyə, o şey maşınında aparıblar, bu maqdı nədir, ona aparıblar orada. Elə bir ki, orada narkotikdən söhbət gedibdir. Narkotiki dedi, Elnur deyibdir ki, Tapdıq Namazov deyibdir ki, bu işin baxçısı Elnurdur. Bu olmasa türməyə narkotik keçə bilməz. Narkotik mümkün deyil keçsin narkotik. O dedi, bunun hamısını Elnur eləyir. Oradan da gedib Elnura xəbər verirlər. O prinsiplə mən qardaşımı aparıblar. Etiraz edibdir ki, bu işin baxçısı Elnurdur. Elnur olmasa bura bir qram narkotik keçə bilməz.
Bunun işin hamısını o Elmur eləyibdi. Orada elə bir ki, maşında gedirmişlər, oğlan deyirdi ki, sağ olsun, Elmur gətirib bizə deyib, pul verib, qardaşım da deyib, narkotik gətiribdi, bir gün satıbdı orada. O tapdıq namaz orada qayıdıb deyibdi ki, bu işlərin hamısında Elmurun xəbəri olmasa, bura bir qram narkotik keçə bilməz. Ondan sonra qardaşımlar başlayıb prinsipə keçiblər. Ölüblər. Belə bir şey də deyim, yəni tutaq ki də yəni belə bir şey yoxdur. Yəni Elnur İsmailov yəni belə narkotik işləri falan yoxdur. Əgər məsəl üçün, yəni insanıq da, yəni hamımız bilirik ki, tutaq ki əgər bizə qarşı bir belə deyim, şər atılırsa, yəni məsəl üçün bizə bir söz deyilirsə, əgər biz bunu eləmiriksə, əgər şəxsən mən bu işlə məşğul deyiləmsə, niyə mənim pisimə gəlsin və mən gedim, prinsipə düşüm, həmin o adama nəsə eləyim. Deməli mən bu işi eləyirəm ki, bu mənim pismə gəlir və kimisə bunu deməyə mənim pismə gəlir və mən ona görə gedirəm bir nəfəri işgəncə verirəm. Yəni bu məntiqlə faktoloji, yəni bu ortalıqdadır yəni bu. Yəni o demək istəyirəm ki, yəni bu söhbət gedib onun qulağına çatandan sonra o dərhal yəni hərəkətə keçib atama qarşı işgəncə verib Ceyhun Mavini ilə birlikdə. Yəni başlayırlar işgəncə verməyə, nə bilim sürtdəməyə, boğmağa, eləməyə. Atam nə bilim 2-3 dəfə sonra sifətinə su vurublar ki, özünə gəlsin. Yəni bu insanın ürəyində 4 dənə stent var. Sən fikirləşmirsən ki, bu 2 il qabaq elə məhz o Kürdaxanada 2 dəfə onu infarkt vurubdu. Aparıblar onu nə bilim xəstəxanaya, orada nə bilim biraz əməliyyat falan. Mən şəxsən görüşə bilməmişəm, amma vəkili görüşübdü və vəziyyətindən mənə də danışıb. Yəni vəziyyətindən mən də xəbərdaram. Yəni vəziyyəti yəni gözəl deyil, yaxşı deyil. Yəni vəziyyəti pisdir. Yəni ayaqları sıyırım-sıyırımdır. Yəni mən dediyim kimi. Yəni qarnı cırıq-cırıqdır. Heç bir yerdən də gəlib baxmayıblar. Yəni heç bir yerdən də gəlib baxmayıblar yəni. Yəni hazırdadır. İndi hazırda 12-ci kolon. Kolon 12-ci. 12-ci cəza çəkməm. Bəli, bəli. Əlimdən gəldiyi qədər hər şey eləyəcəm. Çünki yəni bu söhbət elə bir söhbətdir ki, yəni burada yəni göz yumulası bir şey yoxdur. Yəni bu mənim atamdır. Yəni canımdır. Yəni göz görə-görə nə etmək istəyirlər? Öldürmək istəyirlər kişini. Yəni çıxsınlar desinlər ki, öldürmək istəyirik. Yəni biz də başqa cür davranaq o şey. Yəni bu anlaşılmazdır da, yəni bu vəhşilikdir də, yəni işgəncədir. Sən necə yəni sən fikirləşmirsən ki, yəni bunun sırf bir dənə məqsədi olub ki, yəni öldürüm də. Yəni boğmaq nədir? Yəni bunun onsuz da nəfəsi çatışmır. Bunun onsuz da ürəyində problem var. Yəni, bu olsa nəfəs alanda da güclə nəfəs alırsan, niyə bunu boğursan?